Bu gözəl anda yenə məclisin rəngələməyi üçün növbəti təqdimatı etmək istəyirəm. Bu təqdimata gəldikdə Erşən Ocaqverdiyevin, Ali Osmanovun, Mədinə xanımın şəxsində Assa rəqs qrupunu səhnəyə dəvət edirəm. Beləliklə Assa rəqs qrupunu səhnəyə dəvət edirəm. Bizimdir, Karabağ. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Eşq olsun.